Bilirik ki, aterioskleroz koronar arteriya xəstəliyinin əsas səbəbidir və koronar arteriyalarda aterioskleroz bu yağlı xolesterinlə dolu lövfələrin yığılmasına səbəb olacaq. Onları burada çəkmişəm və onlar koronar arteriyaların hər tərəfində yığılır. Buna görə də onlar koronar arteriyaların uzunluğu boyunca və koronar arteriyaların bütün şaxələrindən qan axınına mane olurlar. Çünki onlar yolda olan belə böyük şişkinliklərdir bəs necə çap edirlər. Arteriosklerozun bu prosesi tam olaraq nədir? Mexanizmlərə baxmadan əvvəl gəlin bunun necə göründüyünü göstərim. Bu koronar arteriya parçasını bura aparacağam. Gəlin elə buranı deyək, sonra isə onu partladacağam. Bura baxaq. Gözəl və sağlam olanda belə görünəcək. Budur bizim sağlam qan damarımız. İçəridə heç nə yığılmayıb. Qanın bu yolla axdığını görə bilərsiniz. Bu arteriyaların kəsçilməsidir. Diye bilərik ki, bu qan damarıdan çox rahat bir şəkildə axa bilər. Heç bir maneə yoxdur, hər şey yaxşı görünür. Ancaq ateroskleroz baş verməyə başlayanda işlər bir az fərqli ola bilər. Ateroskleroz baş verməyə başlayanda koronar arteriya belə görünməyə başlayа bilər. Dərhal görə bilərik ki, buradakı tam təmiz olan damarla bu ikinci aterosklerotik damarlar yağlı lövə damarı arasında olduqca böyük fərq var. Bütün bu sarı şeylər damar divarına yığılmış yağlı löfədir. Buradakı kəsiyə baxsaq görərik ki, bu damardan keçə bilən qanın miqdarını göstərir. Əgər qırmızı olan kandırsa, görərik ki, buradan keçə biləcəyi qədər qan bu damardan keçə bilməz. Burada nə qədər yer olduğuna baxın. Bütün bu yığılmalara görə biz aşağı axın simptomları alacağıq. Bəs bu necə baş verir? Addım-addım görə bilmək üçün gəlin üz damarlarımızı çəkək. Bu bizim qan damarımızdır. İndi qan damarlarının divarının 3 qatını çəkirəm. Bu çəhrai təbəqənin bir hissəsi olaraq qan damarının ən içəri hissəsində endotel adlanan bir hüceyrə təbəqəsi var. Endotelimi çıxarım. Qalın bir hüceyrə qatı olmasına baxmayaraq endotel çox mühüm rola malikdir. Onun həqiqətən vacib işlərindən biri mane kimi davranmasıdır. O qanda olan maddələrlə qan damarının divarının qalın hissəsi arasında maneə rolunu oynayır. Beləcə maddələr keçib qan damarının divarının qalın hissəsinə daxil ola bilmir. Bu maneə funksiyası bir dəqiqə ərzində olduqca aktuallıq. Hələlik bunu yadda saxlayaq. Endotelin başqa önəmli işi laxtalanmanın qarşısını alan zülalları səthinə ifraz etməkdir. Bu qanın rahat axmasını təmin edir. Bunlar onun əsas işlərindən ikisidir. Daha başqa işləri də var, ancaq bu ikisi ateriosklerozda aktualdır. İndi qaydaq o böyük yağla dolu olan damara. Bu gözəl qan damarından bu vəziyyətə necə keçid edib? Gəlin baxaq. İlkin olaraq qanda bu ateriosklerozun baş verməsinə səbəb olacaq bir qıcıqlandırıcının olmasıdır. Qıcıqlandırıcılar hansılardır? Çoxlu lipidlər, xüsusən də yağlar və xolesterol, LDL xolesterin, pis xolesterol kimi şeylər. Gəlin bu xolesterolun bir hissəsini qan damarına yerləşdirək ki, onu aydın görə bilək. Mən onu LDL, LDLc olaraq yazacağam. Biləcə bunun xolesterol, LDLC olduğunu bilirsiniz. Başqa bir qıcıqlandırıcı özüdə ən pisi siqaretdəki toksinlərdir. Siqaret çəkməklə qana bəzi toksinlər salacağıq. Onları boz rəngdə edəcəm. Başqa bir əsası isə isə hipertoniya, yəni yüksək qan təzyiqidir. Biz bu oxlarla patoloji olaraq yüksək qan təzyiqini göstərməyə çalışacağıq. Yüksək qan təzyiqi. Bu yüksək qan təzyiqi deməkdir. Burada hipertoniya yazacağam çünki aydınlaşdırmaq istəyirəm ki bu yüksək qan təzyiqinin xroniki olmasıdır. Arada yaranan yüksək qan təzyiqi deyil. Bu qıcıqlandırıcının ilk addımıdır. İkinci addım isə qıcıqlandırıcı tərəfindən endotelin zədələnməsidir. Beləcə bizim barierimiz dağılmağa başlayır. Bu ikinci addımdır. Bu endotelin əsəz zədələnməsidir. Üçüncü addımda endotelin zədələnməsindən asılı olmayaraq Yəni toksin, xolesterin və ya yüksək qan təzyiqidirsə, endoteli zədələyənin nə olmasından aslı olmayaraq, bundan sonra xolesterol yerindən tərpənir və zədələnmiş endotel altında yığılmağa başlayır. Gəlin bəzilərini aydınlaşdırım, çünki indi diqqətimizi xolesterola yönəldəcəyik. Bu xolesterindir və burada yerləşəcək. O buranın rahat olacağını düşünəcək və ora keçməyə çalışacaq və təbii ki, bunlar hamısı qanın içindədir. Bu sadəcə çoxalmaq deyil, Onlar qan içində gəzirlər və sonra bu zədələnmiş endotellə rastlaşdıqda ona qoşulurlar. Onlar burada bu cür yastı bir ölçüyə çatdıqda yağlı bir zolaq kimi tanınırlar. Qan damarının divarına daxil olduqda xolesterolla oksidləşməyə başlayırlar. Bir az dəyişirlər. Onlar dəyişdikdə, yəni oksidləşdikdə, bədənimizin immunitet sisteminə bir siqnal göndərirlər. Bu bu siqnal monositlər adlanan immun sisteminin bu hüceyrələrini ətrafına gətirir. Onlar sanki polis kimi görünəcəklər. Burada bir monosit var. Onun ağ qan hüceyrəsi olduğunu bilək deyə ağ rənglə çəkəcəyəm. Bu monosit xolesterinin qan damarının divarında yığılmağını sevmir. Buna görə də monosit xolesterolun arxasınca qaçaraq kiçik partiyanı parçalamağa çalışacaq. Bütün bu hadisələri yadda saxlayaq deyə hər şeyi çəkəcəyəm. Fikir verirsinizsə, mən bu ağqan hüceyrəsini elə çəkdim ki, sanki o xolesterolu yeyir. Endotelə daxil olduqdan sonra o makrofag deyilən bir şeyə çevrilir. Makro böyük mənasını verir və fag yemək deməkdir. Yəni o sadəcə yeyir. Buradakı iş endoteldə toplanan LDL xolesterolu udmaqdır. Amma hər şey planlı getmir. Belə ki, o öz-özünə axmağa başlayır. Makrofag o qədər çox xolesteroldur ki, bu sarı xolesterol damcıları ilə həddinin artıqdolur və bir növ ölür. Amma xolesterinlə dolu şəkildə kimsə illər əvvəl mikroskopdan baxdığı zaman xolesterolla dolu olan bu ölü makrofagları köpüyə oxşatmışdı deyə indi onlar köpük hüceyrələri adlanır. Siyahımızı tutaq, unutmayaq ki, bu köpük hüceyrələri ağ qan hüceyrələri idi. Buna görə də öləndə gücləndirici çağırış kimi bu siqnalları buraxırlar. Atiro sklerozun iltihablı bir xəstəlik olduğunu xatırlatmaq üçün bundan istifadə edəcəyəm. Bu iltihablı bir vəziyyətdir. Bu köpük hüceyrələri sitokinlərini siqnallarını buraxdıqdıqda gücləndiriciləri çağırırlar və bütün proses gördüyünüz kimi bu özlü dövrdə davam edir. Unutmayın ki, LDL hələ də qan axınından divara yığılır. Bu iltihabın bir hissəsi olaraq getdikcə daha çox endotel hüceyrəsi zədələnir. Ona görə də mən şəkli aşağı salacağam ki, növbəti inkişaf növünə baxa bilək. Bu xolesterol dağını və köpük hüceyrələrini Xolesterolla dolu ölü makrofagları görə bilərsiniz. Siz bu dağın yığılmağa davam etdiyini və qan damarının ortasına doğru çıxdığını görə bilərsiniz. İndiyə qədər işlər nəzarətdən kənarda qalıb. Bunlar bu arteriyanın hamar əzələ hissəsidir. Yəni bu hamar əzələ təbəqəsidir. Ona görə də onlar bu hamar əzələ hüceyrələrinə diqqət yetirməyə başlayırlar. Nəticə olaraq biz hamar əzələ təbəqəsindən bir növ miqrasiya edən hamar əzələ hüceyrələri əldə edirik. Yəqin ki, görürsünüz. Onları bir az daha qalın çəkəcəyəm. Onlar hamar əzələ təbəqəsindən çıxıb buradakı yağ lövhəsinə keçməyə başlayırlar. Çünki onlar nəyinsə düzgün olmadığını hiss edə bilirlər. Onlar lövhənin örtülməsini istəyirlər. Trombojenitik laxtalanma yaradan vasitələri yada salın. Trombojen lövhənin qana məruz qalmasını istəmirlər. Buna görə də lifli qapaq ifraz etməyə başlayırlar. Onlar bu lövhəni örtən Və qan axınından qoruyan bu kollagen və elastin zülal qapağını atırlar. Onu bənövşəyi rənglə çəkirəm. Bu lifli qapaq adlanır. Onların da başqa işi var. Bu hamar əzələlər də başqa bir şeydir. Burada öləm köpük hüceyrələrini xatırlayırsınız. Öldükdən sonra siqnalları buraxdıqda hamar əzələləri lövfəyə kalsium qoymağa təşviq edirlər. Bunu çəkirəm. Mən indi bu kiçik kalsium kristallarını çəkəcəm. Burada qarışıqlıq kimi görünə bilər. Sadəcə olaraq hər cür şeylər edirlər. Yenə deyirəm, bu bədəndə olmasını istədiyimiz bir şey deyil. Bura baxaraq qan damarında nə baş verdiyini deyə bilərik. Biz burada qabarıqlıq görürük. Görə bilərik ki, löfə açıq şəkildə qan damarına bürünür və yəqin ki, buradan keçə biləcək qan axını məhdudlaşdırılacaq. Bu aterosklerozun etdiyi bir şeydir. Damarları tıxayır. İkinci isə kalsiumdur. Kalsium haqqında bildiyimiz bir şey varsa, o da onun sərt olmasıdır. Hamar əzələyə kalsiumu yerləşdirərək bu aterosklerozun damarları çətinləşdirən yollarından biridir və elə bu addım bir hissəsidir. Ateroskleroz əslində damarların sərtləşməsi deməkdir. Amma məncə koronar arteriya xəstəliyi baxımından aterosklerozun pis olmasının ən böyük səbəbi damarları tam tıxmamasıdır. Çünki bəzən bu lövə, bu yağ lövəsi yırtıla bilər. O yırtıldıqda bütün bu trombogenitik lövə materialı qana məruz qalır. Bu zaman arteriyanın ortasında, koronar arteriyalardan birinin ortasında bu böyük qan laxtasını meydana gətirməyə başlayır. Bunu çəkirəm. Böyük bir qan laxtası çəkim, təsəvvür edin ki, bu yırtılıb, bu sarı trombogenetik maddə dağılib və bu böyük qan laxtası əmələ gəlmək üzrədir. Beləliklə bu laxtalanma bütün qan damarını bağlaya bilər. Bu baş verdiyi zaman qan keçə bilməz. Bu ateriosklerozun koronar arteriyalarda baş verməsini istəməyimizin ən böyük səbəbidir, çünki Gördüyümüz kimi qan axını dayanıb və bu qan laxtanı keçə bilməsə və təxmini 20 dəqiqə ərzində xidmət etməsi lazım olan ürək parçasına çata bilməsə, bu zaman ürək əzələsinin bu parçası dözülməyəcək şəkildə zədələnir. Məsələn, mavi rəngdə bu kiçik damar parçasına baxaq. Əgər damarımızda olduğu kimi elə orada da aterosklerotik lövfə və ya laxtalanma yaranarsa, bu çox pis olardı. Çünki ürəyin bütün hissəsi üçün bütün qan yuxarıdakı damardan gəlir. Beləcə bu damardan təxminən 20 dəqiqə qan axmadan laxtalanma təxminən 20 dəqiqə davam edərsə bütün ürək əzələsi ölməyə başlayır. Bu da infarktdır. Aydınlıq gətirim. İnfarkt dedim çünki ancaq tibbdə miyokard infarktı və ya mi adlanır. Miyokard sadəcə ürək əzələsinə, ürək üçün kardiyaya və əzələ üçün mioya aiddir. Yəni ürək əzələsi İnfarkt isə qan çatışmazlığından oksigen çatışmazlığı səbəbindən toxumanın ölümü deməkdir. Yəni miyokard infarktı oksigen çatışmazlığı səbəbindən ürək əzələsinin ölümüdür. Burada əmələ gələn bu böyük löfəyə görə miyokard infarktı keçirdik.